Hörmətli dostlar, istəyirdim biraz bu Greta Thunberg haqqında danışım. Yəqin hamınız eşitmişsiniz bu Greta Thunberg-i. Kim olduğunu bilirsiniz de yəqin ki. Greta nə işlə məşğuldur, nə inir? Bilməyənlər üçün deyim, Greta Thunberg teenagerdir, yaşı da çox deyil. Deməli, aktivistkadır. Amma bunun əsl işi cəmaat arasında belə çaxnaşma yaratmaqdır. Yəni, cəmaatı gic yerinə qoymaq. Greta Thunberg çox belə ostraqçılıq üzrə dünya çempionunu ala bilər rahatlıqla. Yəni, bu qızı istifadə edirlər. Üzünə baxsaz, biraz belə Downita xromosoma da elə bil. Biraz Down sindromuna oxşayır. Yəni, bir-iki dənə orada gözlərində o var, amma həqiqətən xəstədir. İndi bu climate change haqqında bunun bəzi çıxışları olub, güya ki, siz mənə gələcəyimi alırsınız əlimdən, zırt-pırt, güya ki, bu qədər yaxşı insandır. Vladimir Putini göstərdi, Putin onunla məzələnmişdi. Mənim şəxsi fikrim ondadır ki, bu ostraqçılığın son dərəcəsidir. Ostraqçılıq üzrə deməli, dünya çempionatı keçirirsə, bu Greta birinci yeri tutar və deyə bilərəm niyə. Bilirsiniz, bu climate change deyirlər, deməli, havanın dəyişməsi, istilərin dünya üzərində deməli, hökum sürməsi və s. hamısı yalandır, cəfəngiyatdır. Sonra bu demək istəyir ki, güya ki, burada var bunun şəkli, güya ki, dünyada bu dəqiqə elə proseslər gedir ki, birazdan yaşam olmayacaq. Dünya çıqıllardan ibarətdir, cycles deyirlər. Soyuq çıqıl, isti çıqıl, soyuq çıqıl, isti çıqıl. Yavaş-yavaş indi biz keçirik soyuğa. Yəni, soyuq olan yerlər daha çox soyuyur, isti olan yerlər daha çox isinir. Bu, dünyanın qanunudur. Amma bu qızdan çox yaxşı istifadə edirlər və birisi bir şəkil göstərim Instagramda bugün çıxdı, ona like elədim. Çox unikal bir şəkildir. Deməli, buradakı qiymətləri görürsünüz, bunların oturduğu bu kreslon qiymətləri çox bahalıdır. Bu kreslalar 20 min evra yaxın qiyməti var. Əlbəttə ki, bu hamısı yalandır, cəfəngiyyatdır. İnsanların psixologiyası üzərində oynamaq. Deməli, istifadə edirlər bu qızdan, yaxşı da istifadə edirlər. Cəmaat da inanır. Xaricdə yəni, cəmaat bölünüb, yarısı inanır, yarısı inanmır. Amma climate change yalandır, climate change yoxdur. Bəli, ekoloji problemlər var dünyada. Mən ondan razıyam. Amma climate change cəfəngiyyatdır və uydurmadır. Ona görə bu qızdan mənim gözüm heç vaxt su içmirdi. Sizdən də mənim xahişim odur ki, bir şeyə inanmazdan qabaq o şeyi yaxşıca araşdırın.